ilk olaraq salamlayıram tamaşaçımızı, dinləyicimizi və bildirmək istərdim ki, ümumiyyətlə, qadında, vulvada, cinsiyyət üzvündə bir qaşınman varsa, burada ilk olaraq şübhələndiyimiz, yəni burada mütləq olaraq yaxmanın mikroskopiyası aparılır. İltihabı prosesdən dolayı ola bilər, törədicilər, göbələk ola bilər, cinsiyyət infeksiyalar ola bilər. Biz hər dəfəsində, yəni bəzən indi ilərləyən dəqiqələrdə bu haqda danışacağım, yəni mütləq cinsi yəni infeksiya var demək deyil. Qız uşaqlarında da ola bilər bu əlamət. Yəni burada iltihabdan dolayı göbələk mənşəli, qurd mənşəli və cinsi infeksiyalar. Yəni əsas səbəb bunlar olur. Və bəzən xəstələrdə şəkərli diabeti olan xəstələrdə də, yəni biz qaşınma əlaməti ilə və 55 yaş üzərində olan qadınlarda isə cinsəl yox, daha çox hipotrofik, yəni qaşınma rastlanır. Bu da nə deməkdir? Estrogenlərin miqdarının azalması ilə bağlı uşaqlıq yolu divarında bir quruluq yaranır və sonradan bu güclü, yəni qaşınma ilə nəticələnir. Bu zamanda həmin dediyimiz lazer proseduru ilə dərmansız 2-3 seansa, yəni bu atrofik vaginiti aradan götürə bilirik.